Her vaxtınız xeyir. Azadlık Radyosu TV kanalında Xəbər Ətər proqramıdır. Praqa studiyasında sizinlə mən, Vaqif Məmmətli, bugünkü xəbərlər. Noyabrın 19-da Viyana'da Azərbaycan və Ermənistan prezidentlərinin görüşü gözlənilir. Bu barədə ATƏT məlumat yayıb. Görüşdə Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı ATƏT-in Minsk qrupunun həmsədrləri də iştirak edəcək. Qeyd edək ki, həmsədrlərin bu yaxınlarda regiona son səfərində belə bir razılıq əldə olunub. Minsk qrupuna ABŞ, Fransa və Rusiya həmsədrliyi edir. Noyabrın 18-də Kiyevdə Prezident İlham Əliyevlə Ukrayna Prezidenti Viktor Yanukovic arasında görüş olub. Danışıqlar zamanı iqtisadi və siyasi sahələr də daxil olmaqla iki ölkə arasındakı münasibətlər və bu əlaqələrin inkişafı ətrafında fikir mübadiləsi aparılıb. Şəki Ağır Cinayətlər Məhkəməsində İsmailli hadisələrinə görə həbs olunanların məhkəməsi başlayıb, amma bəzi vəkillər prosesə gəlmədiyindən məhkəmə noyabrın 29-una dək təxirə salınıb. Bu il yanvarın 23-24-də İsmailli'da icra başçısının istifası ilə nəticələnən etiraz aksiyalarına görə 18 nəfər saxlanılıb. Real hərəkatının lideri İlqar Məmmədovla Müsavat Başqanının mavini Tofiq Yaqublu da onların arasındadır. Onlar ictimai asayişi pozmaq, vətəndaşları kütləvi ixtişaşlara çağırmaq və hakimiyyət nümayəndələrinə müqavimət göstərməkdə ittiham olunurlar. Müdafiə tərəfi ittihamları rədd edir. Bakı Ağır Cinayətlər Məhkəməsində isə keçmiş deputat Gülər Əhmədovanın məhkəməsi davam edib. Ətraflı Nəzrin Nəzirovanın reportajında. Sabiq deputat Gülər Əhmədovanın işi üzrə məhkəmə prosesi davam etdirilib. Proses noyabrın 18-də Bakı Ağır Cinayətlər Məhkəməsində aparılıb. Məhkəmə sənədlərin tədqiq işini başa çatdırıb. Prosesdə ittihamçı tərəf çıxış edib. Dövlət ittihamçısı Eldar Həmzəyev Gülər Əhmədov üçün 4 il həbs istəyib. Prokuror bildirib ki, ittihama görə Gülər Əhmədova cinayət məcəlləsinə əsasən etibardan sui-istifadə etməklə özgənin külli miqdarda əmlakını ələ keçirmə və ağır və ya xüsusilə ağır cinayəti bilərək həmin cinayət barədə xəbər verməmək ilə təqsirləndirilir. Onun himayəsində az yaşlı uşağının olması, ictimai fəaliyyəti, parlamentin 3 çağırış deputatı olması yüngülləşdirici hal kimi nəzərə alınmalı, həmçinin məhkəmə vurulan maddi ziyanın məbləğini müəyyən etməlidir. Dövlət ittihamçısı bildirib ki, təqsirlənilən şəxs cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkməlidir. Çıxış etmək üçün söz Gülər Əhmədovanın vəkili Əfsər Talıbova verilib. Vəkil çıxışa hazır olmadığı üçün məhkəmədən vaxt istəyib. Proses noyabrın 21-də davam etdiriləcək. Gülər Əhmədova fəaliyyəti dayandırılmış Azərbaycan Beynəlxalq Universitetinin sabiq rektoru Elşad Abdullayevin ötən ilin sentyabrında yaydığı videodan sonra mandatından imtina edib. Fevralın 13-də Gülər Əhmədova barəsində həbs qəti imkan tədbiri seçilib. Nəzrin Nəzirova, verilişimiz davam edir. Noyabrın 17-də Azad Gənclik Təşkilatının üzvləri Azadlıq qəzetinə dəstək olaraq flashmob keçiriblər. Məqsəd müxtəlif məhkəmə çəkişmələri və digər əngəllərə görə maliyyə problemi ilə üzləşən qəzetə dəstək bildirmək, diqqəti yaranmış vəziyyətə yönəltmək olub. Noyabrın 17-də Bakının bir neçə parkında və ictimai nəqliyyatda gənclər flashmob keçirib. Onlar Azadlıq qəzetinin ilk sayılarını oxumaqla ətrafdakıların diqqətini çəkməyə çalışıblar. Flashmobu Azad Gənclik Təşkilatının üzvləri keçirib. Gənclər bununla diqqəti maliyyə sıxıntılarına görə çapı dayandırılan Azadlıq qəzetini çəkmək istəyiblər. Köhnə qəzetlər biraz fərqli görsənmək üçün, həm də göstərmək istəyir ki, 91-ci ildən bu yana bu qəzet fəaliyyətdədir və bu vaxta qədər gəlib öz fəaliyyətini davam edir.